Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. 7-ci əsrin yadigarı Bibi Heybət pirində Peyğəmbər nəslinin 4 nümayəndəsi dəfn olunub. Bu yerin ziyarətgaha çevrilməsi elə bu faktla bağlıdır. 13-cü əsrdə Şirvanşah II. Fərruxzadın tikdirdiyi bu türbə, müqəddəs qəbirlərin sayına görə İslam dünyasının Məkkə, Mədinə, Nəcəf, Kərbəla, Məşhəd kimi əziz ziyarətgahları siyahısındadır. 7-ci İmam Musa Kazımın qızı, 8-ci İmam Rızanın bacısı Həzrəti Həkimə xanım və İmam Musa Kazımın 3 nəvəsi burada uyuyur. Bəzi tarixi rəvayətlərə görə İmam Rızanın qətlindən sonra İmam evlatlarının Mədiniyə buraxılması yasaq edilir. Həzrət Həkimə xanım İmam nəvələri ilə Bakıya gəlir. Əhl-i Beytə sadiq olan Hacı Bədir adlı imkanlı bir şəxs onları himayə edir. Düşmənlər xəbər tutmasın deyə Həzrət Həkimə xanımın əsl adını gizlədib ona Bibi deyə müraciət edir. Heybət sözü isə ərəb əlifbasına görə Hacı Bədirin adının baş hərflərinin səslənməsindən yaranıb. İmam nəvələri Həzrət Həkimə xanımla yanaşı, Hacı Bədir isə vəsiyyətinə əsasən onun ayaq tərəfində dəfn edilib. Bibi Heybət ziyarətgah kompleksi Azərbaycan üçün mənəvi baxımdan, milli baxımdan, dini baxımdan çox dəyərli bir yerdir və tarixi qədimə gedib söykənir. Tarixdə yazılır ki, məscid tikiləndən sonra Azərbaycanın hər bir yerindən inanc sahibləri bura gələrlər, dualar edərlərmiş və Allaha həmsənalar edərlərmiş. Bibi Heybət ziyarətgah kompleksi biz Azərbaycanlılar üçün deyərdim ki, bir Allah tərəfindən verilən bir gözəllikdir. İlk məscid tikilir burada, bir günbəzli olur. 13-cü əsrdə II. Fərruxzad tərəfindən. İnsanların geliş və gəlişi çoxaldıqdan sonra görürlər ki, köməkçi digər bir məscidlərə ehtiyac var. Yanında ikinci günbəzli məscidi tikirlər. Yox, görürlər ki, daha çox insan gəlir, axın çoxalır. 3-cü günbəz məscid tikilir. 1936-37-ci illərdə Stalin tərəfindən Azərbaycanda və xüsusilə Bakı şəhərində bir neçə məscid, sinagog, kilsələr dağıdılmış olur onun əmri ilə və onlardan da biri məhz Bibi Heybət ziyarətgah kompleksi olur. Dinamitlə partladılır. Və yerində yol tikilməyə başlayır. Qəbirə dəyməmək şərti ilə, dağıdılmamaq şərti ilə arka tikilir. Məqsəd Bibi Heybət ziyarətgah kompleksinin və digər inanc yerlərinin dağıdılması, İslam irsini aradan aparmaq, ümumiyyətlə insanları soyutmaq, inanc adamlarını Allahdan uzaqlaşdırmaq məqsədi güdür. Həm Allahdan, həm Qurandan, həm Əhl-i Beytdən uzaq salmaq məqsədi güdülür. Sovetlər rejimində Allahsızlıq bir hökumət fəaliyyət göstərirdi və onlar da istəmirdilər ki, insanlar öz inancları ardıca geçsinlər. Bu insanların qəlbində böyük bir inamsızlıq yox, daha da İslama bağlı olmaq yaratdı. Çünki nə qədər Allah Taala'dan uzaqlaşdırmaq istədilərsə, bir o qədər də insanlar gizli olaraq evlərdə o dini ayinləri keçirtməyə, ibadətlə məşğul olmağa davam etdilər. Bibi Heybət məscidində dəfn olmuş İmam Musa Kazım əleyhissalamın qızının əsl adı Fatimə-i Suğradır, yəni kiçik Fatimə. Fatimə-i Kübra Qum şəhərindədir, Həzrəti Məsumə xanımdır, amma bizdə olan isə Fatimə-i Suğradır, kiçik Fatimə. Əsl adı Fatimədir. Amma ikinci deyimi də Həkimə adını Azərbaycanda veriblər. O səbəbə görə ki, bunlar ki təqib olunurdular. Onların öz adları deyilməsin deyib, Fatimə adını
gizlətdilər. Həkimə adını verdilər ki, və onları təqib edən zamanın xəlifəsi, müridləri tapa bilməsinlər. 97-ci ildə təməl qoymada Heydər Əliyev cənabları iştirak etdi. 98-ci ildə Ulu Öndər Heydər Əliyev cənabları özü və xalqla bir yerdə bu məscidin açılışında iştirak etdi. İlham Əliyev cənabları 5 dəfə bu məscidi ziyarət edib. Bu hər zaman gəlib gedəndə insanların axınını bu məscidə görəndən sonra və o da əmr verdi ki, bəs məscid kompleks olaraq daha da böyüsün və gələn zəvvarların istər daxildən, istər Azərbaycanın özündən və rayonlarından və yaxud da xaricdən gələn bütün turistlər, ziyarətçilər gəlib bu məscidi görmək üçün buna şərait yaradılmalıdır. 2007-də təməl qoymada özü iştirak etdi. 2008-də öz xanımı, Azərbaycan vitse-prezidenti Mehriban xanım Əliyevə ilə bir yerdə cənab prezident bu məscidin açılışını etdi. Məscid ilahiyə açılan əllərin dua məkanıdır. Məscid səcdəgahdır. Allah Teala insanı yaradıb torpaqdan. Allaha qayıdışımız var. Ondan gəlmişik və ona tərəf qayıdacağıq. İnsan istər-istəməz Allah evinə gələndə öz axirətini yada salır və axirətdə Allahın huzurunda etdiklərinin cavabının məsuliyyəti var. Həzrəti Peyğəmbər əleyhissalatu vesselamın əhli beyti, onlardan ayrı düşmək olmaz və onlardan ayrı düşən fəlakətə doğru yön almış olar. Allah Teala bizi özündən, Qur'anından, Peyğəmbərindən və əhli beytindən ayrı salmasın. Tövsiyəm budur ki, inşallah ki, Azərbaycan tarixən həmişə əhli beyt diyarı olub, imanla yaşayan insanlar olub və inanıram ki, qiyamətə qədər də Azərbaycanda dindən, imandan, Allahdan, Qur'andan, əhli beytdən ayrı düşməzlər. Allah Teala heç birimizi əhli beytdən, ələlxüsusda Qur'andan ayrı salmasın. İslam dini bizim müqəddəs dinimizdir. Quran-ı Kərim bizim müqəddəs kitabımızdır. Və İslam dininin, Quranın Azərbaycan xalqına bəxş etdiyi mənəvi dəyərlər bizim üçün əzizdir. Və bizim xalqımızın bu gündə, gənclərimizin bu gündə, gələcəkdə də tərbiyəsi üçün çox əhəmiyyətlidir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Amin.